Zeytun bağları yağı, təbiətimizin sovqatı. Mən İsmailov Arzulu, Gəncə şəhərindən gəlmişəm. Ünsal həkim çox sağ olsun, əlləri var olsun. Əcəz ki, oradan bura Bakıdan gəlirlər bizi, ayda bir dəfə müayinə edirlər. Allah razı olsun lan. Özü nurlu olduğu qədər də işi də o qədər təmiz və səliqəli idi. Zəhmət çəkdi, vurdu, inamı, heç nə hiss eləmədim. Çox sağ ol, hər şey yaxşıdır, özümü yaxşı hiss edirəm. İnşallah hamı da yaxşı olar. Sağ olsun, Allah var eləsin.